Biz məsələni siyasiləşdirmək istəmirik, amma ki, simpatiyamız siz tərəfdədir. Öz tərəfimizdən partiya adından, real partiya sahəsindən nə dəstək, nə kömək lazımdırsa, siz bizə deyə bilərsiniz rahatlıqla. Tutun, bura gəlin. Ürəyimiz, simpatiyamız. Təəssüf ki, bugün bizim tədbirə təxirə hissəsi oldu işindən barədə. Yəni burada hər kəs fərd olaraq özünü təmsil edir və siz də həmçinin. Bəli. Hocam, hocam. Sağ olun. Xoş gəldiniz. Yaxşı bir çayımız yoxdur. Amma suyumuz var, yəni şirniyyatımız var. Sağ olun. Çox atmosferi bura var. Burada enerjisi var buranın, hiss olunur. Bizə salma məncə. İşıqlı gənclərdir. Bizim üçün də, Azərbaycan üçün də vacibdir ki, məhz işıqlı gənclər Azərbaycanın gələcəyini təyin edəsinlər. Gələcəyin də havasını təyin edəsinlər. Azərbaycanın gələcəyinin havası azadlıq havası olmalıdır. Siz də o havanı daşıyırsınız deyə, özünüzdən gətirirsiniz deyə. Ona görə bizim ürəyimiz sizindədir. Yenə də amma siyasətdən kənar. Bu hava hamı üçün vacib, bütün Azərbaycan üçün vacib. Siz vətəndaş olaraq buradasınız, deyək? Tamamilə, bəli. Amma eyni zamanda partiya tərəfindən nə kömək lazımdırsa, onu da təklif edə bilərik. Amma fərd kimi, bəli. Çox sağ olun. Bu görmə kanal 13. Bu gün də işıq o qədər işıq vurdun gözümə. Səni tanımadım normal. Kanal 13. Nə gəldiniz, nə danışdınız? Mən gəldim çünki burada çoxlu işıqlı gənclər var. Onların yaratdığı atmosfer Azərbaycanın gələcəyinin atmosferidir. Mən istəyirəm o hava, o atmosfer hansı ki onlar gətirirlər özləri ilə Azərbaycanda gələcəkdə. Dominant hava olsun, əsas hava olsun, azadlıq havası olsun, qorxu havası olmasın Azərbaycanda. İnsanlar bir-birinə sevgi ilə, necə deyirlər, azad ruhla yanaşsınlar. Bu cür atmosferi simbolizə edən, rəmzi olan bu gənclərdir.
və məsələləri siyasiləşdirməyə məncə ehtiyac da yoxdur. Burada sadəcə olaraq bizim ürəyimiz onlarlandır, çünki bunlar düzgün gənclərdir və Azərbaycanın gələcəyini təyin edən gənclərdir. Azərbaycana gələcək verə biləcək insanlardır. Ona görə onlarla şəxsən olaraq həmrəyliyimi, yəni onlarla ürəyimin bir olmasını göstərmək üçün sadəcə gəldim və görüşdüm. İlqar bəy, gənclərə nə məsləhətiniz təhvəndir? Burada yığışan gənclərə. Bu, hansı burada yığışan gənclərə? Bəli, bəli. Mən düzü çətindir məsləhət vermək mənə, çünki burada məsələnin dərin layları var, hansı ki onların təşkilatları ilə bağlıdır, onların hüquqi statusu ilə bağlıdır. Onları hamısını mən bilmirəm, ona görə tövsiyə də verməyə çətindir mənə. Amma onların yaratdığı abhavanı mən alqışlayıram. Bu abhava hansı ki onlar öz fəaliyyətləri ilə yaradırlar, onlara bu havaya dəyər verilməlidir həm cəmiyyət tərəfindən, həm də dövlət tərəfindən. Təşəkkürlər, çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.